Bahar fəsli yaz ayları gələndə, süsəlli sümbüllü lalalı dağlar, yoxsulu ərbabı, şahı, gədanı, tutmaz bir-birində aralı dağlar. Xəstə üçün təpəsində qar olur, hər cür çiçək açır, laləzar olur, çeşməsindən av həyat car olur, dağıdır mühnəti, məlalı dağlar. Yazın bir ayıdır, çox yaxşı çağın, kəsilməz çeşməndən gözəl yığınağın, axtarma motalın, yağın, qaymağın, zəmbur çiçəyindən bal alı dağlar. Yayın əvvəlində dönürsən xana, son ayda bənzərsən yetkin bostana, payızın zəhməri qoyur bir ana, dağıdır üstündən cavalı dağlar. Gəhdan çiskin tökər, gəh duman eylər, gəh gəlib gedəni peşiman eylər, gəhdan qeyzə gələr, nahaq qan eylər. Dinşəməz haramın halalı dağlar. Ax xalat bürünər, zərnişan geyməz. Heç kəsi dindirib, keyfinə dəyməz. Sərdara söz deməz, şaha baş eyməz. Qüdrətdən səngərli, qalalı dağlar. Köçər illər düşər səndən aralı, firqətindən gül nərgizin saralı. Ələskər məcnun tək, yardan yaralı, gəzər səndən dərdli, nalalı dağlar. Salam, Sumqayıt şəhər 29 nömrəli tam orta məktəbin Azərbaycan dili və ədəbiyyat müəllimi Quliyeva Xəyalə. Bəli, şəhərdə də məlum olduğu kimi biz bugün Azərbaycan aşıq poeziyasının görkəmli nümayəndələrindən biri Aşıq Ələsgər haqqında danışacaq. Aşıq Ələsgər Göyçə mahalında 1821-ci ildə təxminən mart ayının 22-sində anadan olmuşdur. Özünün dediyinə görə, Novruzda anadan olduğuna görə ona Novruz, Əli, Bayram adını qoymaq istəmişdilər. Atası Alməmməd kişi Axkilsə kəndində sayılıb seçilən adamlardan biri olmuşdur. Öz halal zəhməti ilə, əkinçiliklə işləyən Alməmməd kişinin əlindən dülgərlik də gəlirmiş. Saz çalmağı bacarmasa da Alməmməd kişinin şeirləri öz dövrünə görə dillər əzbəri olmuşdur. Qələmə alınmadığından həmən şeirlərdən və qoşmalardan 3-4 bəndi dövrümüzə aşıqların dilindən deyilə-deyilə gəlib çıxmışdır. Alməmmədəm, bu dünyada bir nişanam qalmadı. Getdi əldən qohum qardaş, atam, anam qalmadı. Süleyman tutdu dünyanı, dedi, mənəm qalmadı. Bir kəs ilə heç düz ola, sənin aran görmədim. Alməmməd kişi çox böyük bir ailənin sahibi idi. Onun 4 oğlu, 2 qızı var idi. Uşaqlar böyüdükcə qayğılar çoxalır, Alməmməd kişiyə çətinlik olurdu. Buna görə də 14 yaşlı Ələsgəri, kəndlərində varlı bir adam olan Kərbəlayı Qurbana nökər kimi vermişdi. Kərbəlayı Qurban çox mülayim və yumşaq adam idi. Onun Səhnəbanu adında qızı var idi. Yeniyetmə Ələsgər ilə Səhnəbanu arasında səmimi, isti münasibətlər yaranır. Və Ələsgər Səhnəbanuya aşiq olur. Lakin bu sevda çox çəkmir. Səhnəbanunu başqa adama ərə verirlər. Bundan dərin təsirlənən aşıq Ələsgərin gələcək yaradıcılığında bu dövr xüsusi rol oynamışdır. 40 yaşında ailə həyatı quran Aşıq Ələsgər öz kəndlərindən Ana xanım adında bir xanımla ailə həyatı qurur. Böyük bir ailə sahibi olan Ələsgərin 5 oğlu, 6 qızı var idi. Oğullarından yalnız Talıb onun yolunu davam etmiş və onun ən dəyərli şagirdlərindən biri olmuşdur.
Müasirlərinin dediyinə görə o, uca boy, enli kürək, bədəncə sağlam, qüvvətli imiş. Qara gözləri, qalın çatma qaşları, dolu sifəti, iri burnu varmış. Əyninə uzun ətəkli arxalıq, üstündən çuxa, ayağına məst geyər, başına buxara papaq qoyarmış. Başını təmiz qırxıb, saqqal saxlayarmış. Aşıq Talıbdır. Talıb Ələsgərin oğlu və şəirdidir. Səndən axırıncı yol buralarda gezəmdə 105 yaşındaydım. İndi mənəm də sindim, yüzü haqlayıb. Hər dəfə bu yerlərdən keçəndə yadıma düşürsən. Sənin o gəzdiyin yerləri gezəndə dönüb yenə uşaq olurum. Səndən getdiyim o məclislər yadıma düşür. Toylara gedəndə məni də özündən aparardın. Sazını gəzdirərdim. İndi bu qoca vaxtımda yenə məclislərdə oluram. Sazının sözünü unutmayan kəndlərə gedirəm. Mənə hürmət edirlər. Deyirlər, Aşıq Ələsgərin oğludur. Aşıq Ələsgərin şəirdidir. Elə gün olmur ki, qəbrinin üstünə gəlməyim. Sakit gəlirəm. Sakit də gedirəm. Amma ürəyimdə nəsə axtarıram. Nəsə oxuyuram. Nəvələrim kitab dəftərə düşən sözlərini oxuyub soruşurlar. Ələsgər babam bu şeirin nə vaxt yazıb? Deyirəm, ay bala, Ələsgər babam yazı pozu tanımazdı. Sinədən deyərdi. Elə ki, sazını əlimə götürürəm. Görürəm, yana oxuyursan. Yana məclisdəsən, elin toy məclisində, xeyr şirdə. Dicə sujətdə Aşıq Ələsgərin oğlu Talıbın atası haqqında dediklərini izlədik. Qoca yaşlarında Aşıq Ələsgərin həyatında bir çox bədbəxt hadisələr baş vermişdir. Bu hadisələrdən təsirlənən Aşıq bu şeirini yazmışdır. Nagəh badı sərsər əsdi üstümə, ömür bostanımın tağı kəsildi. Öz əlimlə xəta dəydi özümə, bədəndən qolumun sağı kəsildi. 1918-19-cu illərdə erməni daşnaqlarının Göyçə mahalında türklərə qarşı törətdikləri qırğınlar nəticəsində onların var yoxları talanmış, öz evlərindən didərgin düşmüşdürlər. Aşıq Ələsgər də bu didərgin düşənlərin içərisində idi. O bir müddət yaşnaqda yaşamış, ömrünün bir neçə ayını isə Tərtərdə yaşamışdır. Hər yerdə hörmətlə qarşılanmağına baxmayaraq, Ağ Kilsə, Doğma Göyçə mahalı həmişə şairin yaddaşında idi. Aşıq bu torpaqların həsrətini çəkir, tezliklə ora qayıdacağına ümid edirdi. Və 1921-ci ildə Aşıq Ələsgər Göyçə mahalına, öz doğma Ağ Kilsə kəndinə geri dönmüşdür. Ömrünü toy şənliklərində, məclislərdə keçirdən Aşıq, artıq ömrünün son günlərini evdə keçirir, qocalıqdan, xəstəlikdən şikayətlənirdi. 80-90-ı keçibdir yaşım, Əzrail həmdəmim, məzar yoldaşım. Gör deyə tərpənir bəlalı başım, daha köç təbilin, çal, qoca baxdım. Aşıq Ələsgər 1926-cı ildə, mart ayının 7-sində doğulduğu Ağ Kilsə kəndində vəfat etmişdi. Aşığı öz doğulduğu kənddə dəfn etmişdilər. Aşıq Ələsgərin yaradıcılığı zəngin bir irs kimi qorunub saxlanılmış, onun əsərləri bir yerə toplanılmış və nəşr edilmişdir. Aşıq Ələsgər yaradıcılığına erkən yaşlarından başlamışdır. Səhnəbanı ilə olan ayrılıq onun həyatında qəribə bir dönəm yaratmışdır. Aşıq Ələsgərin çalçağır əhli olduğunu hiss edən atası onu Aşıq Ağanın yanına şəyirt kimi aparır. Aşıq Ağanın yanında təkcə aşıqlıq sənətini deyil, ədəb ərkan qaydalarını öyrənən Aşıq Ələsgər onun sevimli şagirdlərindən birinə çevrilir. Aşıq Ələsgərin məharətini göstərmək üçün toy məclislərinin birində Aşıq Ağanı onunla deyişməyə başlayır. Deyişmə zamanı Aşıq Ələsgərə qəsdən məğlub olan Aşıq Ağanı öz sazını ona tərəf uzadır.
Təvazökarlıq göstərən Aşıq Ələsgər ustadının sazını götürmür və yerindəcə ona deyir. Bir şair ki ustadına kəm baxa, onun gözlərinə qan damar damar. Şairlik dövrünü başa vuran Aşıq Ələsgər tezliklə Göyçə mahalında məşhur aşıqlardan birinə çevrilir. Onun məşhurluğu qonşu Elobaya da yayılır. İrəvan, Naxçıvan, Qarabağ bu kimi mahallardan Aşıq Ələsgəri toylara dəvət edirdilər. Dodaq deyməz, müxəmməz, qıfılbənd, təcniz, cığalı təcniz, gəraylı, divani və s. bu kimi şeir növləri Aşıq Ələsgər yaradıcılığında özünü bəlkə də ən gözəl şəkildə biruzə verməkdədir. Onun yaradıcılığında önəmli yerlərdən birini təcnislər tutur. Təcniz qoşmanın bir növüdür. Qoşmadan fərqli cəhəti qafiyələrinin cinas sözlər üzərində qurulmasıdır. Cinas sözlər ummanimlərə oxşayan sözlərdir. Daha doğrusu, bu sözlərin yazılışı və səslənişi oxşar, mənaları müxtəlifdir. Könül, sən ki düşdün eşqin bəhrinə, narın çalxan, narın silkin, narın üz. Dost səni bağına mehmanə eləsə, almasın dər gülünü ilə narın üz. Bu cinas ikinci misrada yavaş-yavaş, dördüncü misrada isə meyvə mənasında işlənmişdir. Rəvayətə görə dördüncü bəndi quran Aşıq Ələsgər narın üzə cinas tapa bilmir. Bir gün bir çobanın evində qonaq olarkən onun üçün gözəl süfrə qurulur. Çoban qızına narın üz gətir deyə müraciət edir. Ələsgər təəccüblənir. Narın üz nədir? Çoban cavabında narın üzün qaymaqdan da dadlı olan südün üzünə deyildiyini bildirir. Sevincək olan Aşıq Ələsgər elə dördüncü bəndi yerindəcə qurur. Ürüsxət ver sözün deyim qaymağa. Yüyar qəssal qəddim bükər qaymağa. Ləzzət verər bal qatanda qaymağa, onlardan da ləziz olar narın üz. Bu bənddə qaymağa düz, bərk və qaymaq mənasında işlənmişdir. Qeyd etmək lazımdır ki, Dodaq Dəyməz təcnislərin ustadı kimi Aşıq Ələsgər şöhrət qazanmışdır. Dodaq Dəyməz təcnislərin üstünlüyü o idi ki, aşıqlar bu misraları qurarkən dodaqlanmayan saitlərdən istifadə etməliydilər. Qışda dağlar ağ geyinər, yaz qara. Sağ dəstində ağ kağıza, yaz qara. Əsər yerlər qəhr eləyər, yaz qara. Daşar çaylar, gələr daşlar, çata-çat. Aşıq Ələsgər özündən sonra aşıq poeziyasında dərin bir iz qoymuşdur. Bir çox şairlər və aşıqlar ona nəzirələr yazmışdır. Bunlardan Aşıq Vəli, Aşıq Musa, Aşıq Hüseyin və başqalarını göstərmək olar. Bundan əlavə, Aşıq Ələsgərin yaşadığı dövrdə və onun ölümündən sonra bir çox rəvayətlər də meydana çıxmışdır. Bunlardan Aşıq Ələsgərin Qarabağa səfəri, Aşıq Ələsgər və Aşıq Alı, Ələsgər və Səhnəbanı rəvayətlərini misal çəkmək olar. Aşıq Ələsgərin bizə buraxdığı bədii irsi nəsilləri ötürmək üçün bu bədii irs toplanıb, kitab halına gətirilmiş və dəfələrlə nəşr olunmuşdu. Dərsimizi gözəl ustadımızın dəyərli kəlamları ilə bitirək. Şigərək zəhmət çəksin, dərs alsın. Süfrə açsın, ad qazansın, dərs alsın. Dərsi azlar, Ələsgərdən dərs alsın. 6600 ayə məndədir.